Dövlət Su Ehtiyatları Agentliyi içməli sudan qeyri-qanuni və israfçılıqla istifadəyə qarşı tədbirlərini davam etdirir. Xəzər ayında həyata keçirilən nəzarət tədbirləri nəticəsində sudan qanunsuz istifadə edən kommersiya obyektlərinin və fərdi yaşayış evlərinin su təchizatı dayandırılıb. Xəzər rayonunda Mərdəkan Bilgah yolunda yerleşen dekoratif ağacların satışı ile məşğul olan sahibkar texniki şərt almadan, müqavilə bağlamadan sudan qanunsuz istifadə edib. Buna görə əvvəllərdə obyekt sahibinə qarşı inzibati tədbir görülsə də suyu talamaq əməlindən əl çəkməyib. Binə qəsəbəsi Bolluq sahəsi adlanan ərazidə yerləşən Şadlıq evinin müqaviləsi və sayğacı var. Ancaq obyekt sahibi sayğacdan kənar xəttdən istifadə edib. Reyd zamanı Şivalan qəsəbəsində yeni tikilən həyət evlərində də sudan qanunsuz şəkildə istifadə halları aşkarlanıb. Şivalan qəsəbəsi Hacı Məmmədov küçəsində naməlum şəxslər tərəfindən çəkilmiş 12 ünvanda, yəni yeni tikililərdə qanunsuz qoşqular aşkarlandı tərəfimizdən. Xətlər kəsildi, ləğv olundu, təlimatlandırıldı ki, sudan istifadə qaydalarına əməl olunmalıdır, müqaviləsiz sudan istifadə olmaz. Nəzarət tədbirləri zamanı aşkarlanan qeyri-qanuni birləşmələr ləğv edilib. Məlumata görə bu ilin yanvar-aprel aylarında ümumilikdə 4817, Xəzər rayonunda isə 555 belə fakt aşkarlanıb. 50-dən çox fakt araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim olunub. Məhəmməd Hacızadə, ATV Xəbər.